Değerli izleyicilerimiz, Biz Magazin verilişi öz axarıyla devam edir. Gözünüz bizde olsun. Çünkü sırada sizi çok maraqlı bir sujet gözləyir. Ona ünvanlanan bütün suallara çok səmimi cevap veren Kamil Zeynalı, baxın görün, Biz Magazin kamerasına neler danışdı, neler. Daha etraflı indi biləcəksiniz. Səhvəmdə hər reklam paylaşmıram. Hər çəkilişə də razı olmuram. Bir dənə post 3-5 min arasıdır, manat. Tanına bilərsən, amma əsas odur ki, insan kimi tanınmaq lazımdır. Lazımlı tanınmaq lazımdır, lazımsız yox. Lazımsız tanınanlar bugünkü gün o qədərdir ki, efirdə yəqin. Bir musiqini gələk sevgidən problem çəkəsən mi, əziyyət çəkəsən mi qulaq asasan, dinləyəsən? Mən elə şey yaxşı baxmam. Space Magazinin bu dəfəki qonağı məşhur idmançımız, eyni zamanda həm də bu sahədə müəllimlik edən Kamil Zeynalıdır. Elə öz zalında qonaq olduğumuz Kamil suallarımıza təmkinlə cavab verdi. Həm bizi, həm də sizi maraqlandıran suallara başlayaq. Kamil, sən bugün bəs qədər tanınırsan. Kimdən soruşsaq, haradansa tanıdığını deyəcək. Buna özün aydınlıq gətir. Necə oldu ki, belə məşhurlaşdın? Zalla mən tanınmağa başladım. Gəlib çəkəndə mən bir 10 saniyəlik, 15 saniyəlik düşürdüm, sevinirdim ki, mən çəkdilər. Və Azərbaycana səslənməyə və tanınmağa başlamışdı o vaxt. Bəli, sən artıq kifayət qədər tanınırsan. Sənin bir sıra məşhur simalarla tanışlığın var. Düşünürük ki, hamısı ilə də olmasa müəyyən hissəsi ilə tanışsan. Bəs bunlardan hansı iləsə ailəvi dostluğun varmı? Xeyr. Xeyr, yoxdur. Kamil, sən bilirsən ki, artıq internet dövrüdür və insanlar bir-birini artıq sosial şəbəkələr sayəsində daha yaxından izləyir. Sənin də kifayət qədər izləyicin var. Bir çox məşhurlar öz onlayn bizneslərini burada qurub, reklam edib pul qazanırlar. Sən də həmin məşhurlardansanmı? TikTokdan reklam kimi istifadə eləmirəm. TikTokdan ümumiyyətlə heç vaxt canlı açıb o yarışmalar, digər şeylər kəsməmişim. İnşallah kəsirtməyəcəm deyə də şeyə özümdə razı deyiləm, amma Instagramda bəli. Reklamlardan istifadə edirik. Bilirdik, sadəcə sənin təsdiq etməyini istəyirdik və səni izləyəndə belə bir şey diqqətimizi çəkdi. Sən reklam elədiyin ancaq böyük büdcəsi olan şirkətlərdir. Yəni, bugünkü gün elə qazancımızın demək olar ki, bir çox hissəsi də Instagramdan, sosial şəbəkədəndir. Səhifəmdə hər reklam paylaşmıram. Hər çəkilişə də razı olmuram. Bir dənə post 3-5 min arasıdır, manat. De görək, məşhurluq həyatı necədir? Heç məşhur olduğuna görə peşman olmusan, yoxsa belə olmaq daha yaxşıdır? Tanınmışlıq bir tərəfdən yaxşı bir şeydir. Şükür eləmək lazımdır, hər adama qismət olmur. Tanınmaq da var tanınmaqda, yəni tanına bilərsən, amma əsas odur ki, insan kimi tanınmaq lazımdır. Lazımlı tanınmaq lazımdır, lazımsız yox. Lazımsız tanınanlar bugünkü gün o qədərdir ki, efirdə yəqin. Əsas odur ki, yaddaşda yaxşı qalmaq lazımdır tanınmışdı olsan. Ümumiyyətlə, daha sadə bir həyatının olmağını istəyərdin. Günkü gün bəli, tanımışdıq. Mənim üçün arada çətinlik yaradır. Nəyə görə yaradır? İnsan istədiyi kimi gəzə bilmirsən. Məsəl üçün, cəmiyyət içində, şəhərdə. Yenə deyirəm, Allaha şükür olsun. Kim görür, görüşür, hörmətlə yanaşır. Bir bax ki, rahat gəzəsən, hərinizə istədiyin kimi kompleksiz və yaxud da ki, nəsələ deyir. Amma baxsan ki, gəzəndə, yəni hər kəsdə olmasa, çox insanın diqqəti, fikri, gözü səndə olur, rahat olmur artıq. Həm gəzməyində, oturuşunda, duruşunda. Ay Kamil, sən axı elə bil o vaxt bir ara aparıcılıq edirdin. İşdir, sənə kimsə gəlib yenidən elə təklif eləsə qaydarsan bu sənətə. Aparıcılıq deyəndə ki, mən heç vaxt can atmamışam aparıcı olmağa və yaxud da ki, efirdə görsənməyə təklif gələ bilər aparıcılıqsın. Amma baxır, nə üçün, necə, nə cür? Məncə sənə elə öz işin yaraşır. İdman sahəsində təbii ki, öz sahəmizdə olsa təbii, kişilərə aid olsa təbii ki. Qoy hər kəs bildiyi işlə məşğul olsun, amma yenə də şov bizneslə sıx əlaqə edəsən. Ümumiyyətlə, burada sənə xəyanət edən, arxadan bıçaqlayan kimsə olubmu? Zərbə deyəndə ki, mən valla, bu həyatda şov biznesdən yox. Şov biznesdə, məsələn, neynirlər ki, oxuyurlar, pulun qazanırlar. Məsələn, bir gün şov biznes sadəcə göz qabağındadır deyənə
nəsə olanda, nəsə bir səhv olanda görürsənirdi, yəni cəma tez qınamağa başlayırlar. Sosial şəbəkələrdə çox aktivsən. Gördüyün işləri də bəyənirik. Elə bir də görürsən ki, Kamil nəyisə sevgiyə dair bir video paylaşıb, o dəqiqə yazırlar ki, bəs bu ürəkdən yaralıdır, ya kimisə sevir, ya da ki, əvvəl sevib, indi onun həsrətini çəkir. Bu cür danışanlara nə deyirsən? Bir musiqini gələk sevgidən problem çəkəsənmi, əziyyət çəkəsənmi, qulaq asasən, dinləyəsən? Nəyisə görə mən onu paylaşmıram. Mən musiqiyə, birinci, musiqi mənim xoşuma gəlir, onu dinləyirəm. Ondan sonra insan öz bəyəndiyini sosial şəbəkədə insanlarla bölüşür. Mən də istəyirəm ki, onu sosial şəbəkədə insanlarla bölüşüm. Bax belə, Space Magazinin özəl müsahibi sevilən idmançı Kamil Zeynalı idi. Biz isə sujetimizi sonlandırırıq, amma heç bir yerə ayrılmırsınız. Çünki qarşıda sizi maraqlı sujetlər gözləyir.